üçüncü qrup əlində, ailəliyəm. 3 dənə də yaşlı uşağım var. Yoldaşım da beyin travmasıdır. Ailədə 7 nəfərik. Anam atam da bizimlə qalır. Yardıma ehtiyacımız var. Çətinliklə dolanırıq. Qarantindir bu dəqiqə. Xahiş edirik ki, bizə yardım edəsin. Gün ərzində kanalımıza çox sayılı yardım istəkləri videosu göndərilir. Kanal 13 olaraq bu mövzuda olan videoları imkan daxilində işıqlandırmağa çalışırıq. Növbəti belə bir video ilə müraciət edən vətəndaş Xəzər rayonu Şuvalan qəsəbəsi sakini Abdinova Samirədir. Gözdən birinci qrup 50 olan Samirə xanım yardıma ehtiyacı olduğunu deyir. Mənim adım Samirədir, Abdinova Bərağı qızı, Xəzər rayonu Şuvalan qəsəbəsi Samirə 59, gözdən birinci qrup 50-əm, yanında da 3 dənə uşaq var, körpədilər. Yoldaşım da 3-cü qrup beyin travmasıdır. Atamda da ürək xəstəliyi astraxandır. Atam gildə qalırıq. Yoldaşım da ev olmadığına görə xahiş edirik ki, bizə yardım edəsiniz.